İlham Əliyev Azərbaycanda diktatura rejimi yaradır. Xalqı xofla, qorxu ilə saxlamağa çalışır. Polis gücünə, dəyənək, dubinka gücünə falana qorxu yaradır. Təbii ki, bu gün də belə deyək də, bizə Rusiyada insanları şantaj eləmək üçün belə deyək də, namusla mı deyə falanla çoxunu eləmir. Çünki yəni hər kəsin milli mentalitet deyilmiş şey. Bizdə namus məsələsi sözü biraz yüksəkdir deyə İnsanlar da mesela mən çox görmüşəm. Azərbaycanda olanlar var ki, deyirəm ki, qardaş, niyə qorxursan? Bir həftə mən qorxmuram. Amma bu alçaq, vicdansız, namussuz hakimiyyətdir. Mən öldürsənə var ki, ailə üzvlərimi namusla şantaj. Yəni bu baxımdan İlham Əliyevdə, bu İlham Əliyevin deyil. Bu Heydər Əliyevin siyasətidir. Ad çəkməyəcəm, amma bilənlər ad çəkməz, amma bilənlər biləcək nə demək istəyirəm. Demək 1995-ci ildə Heydər Əliyev öz rəqibini, düşmən hesab etdi rəqibi təxmini bir mart ayında zərərsizləşdirmək üçün öldürdülər və onun ailə üzvlərinə qarşı namussuz hərəkətdə oldular. Və bu nə idi? Bu bilənlər təxminən bildi 1995-ci ildə hansı çevriliş üsyan falan belə idi. Yəni bu nə məsələdir? Digərləri deyir bu dərsi kimdən öyrəndi? İndi gözü çıxmış deyir, nə bilim, türkü qardaşımdan, həm ki, nə qardaşımdan. Bu belə məsələ var. Yəni burada namusla şantaj niyə Azərbaycan böyük? Çünki Azərbaycan namus xalqı belə də namusundan çox qorxur ki, söz gəlməsin, xələl gəlməsin falan. Orada da yəni qızları təbii ki, qorxutmaq üçün və digərlərinə dərs olsun deyə çöldə digər xanım müxalifətçilər mi, fəallar mı, jurnalist digərləri qorxsunlar və ailə üzvləri də qorxsun ki, bax filan kəsləri gördünmü? Namusla nə dil uzatdı. Belə deyək də. Bu çox namussuzcasına, çox vicdansız alçaqcasına öz vətəndaşlarına qarşı fərq etməz. İlham Əliyev tərəfindən fərq etməz. Bu müxalifətçi olar, bu sənin düşmən. Məsələ var, düşmənçilik edəndə kişi kimi etmək lazımdır. Bu bir filmlərdə falan da deyir. Yəni İlham Əliyev, təbii ki, İlham Əliyevli deyəndə bu diktatura budur. Yəni Azərbaycanda dediyim kimi namus falan birinci növbədə yer tutur deyə insanları əsasən onunla sıxırlar. Yəni hər ölkənin öz dil damarına baxıb qan alma. Hər ölkədə bir şey var. Məsələn, Belarusiyada, Rusiyada, İranda hər ölkədə xalqı sıxmaq üçün bir metoddan istifadə olunur. Çox amma hər nə olur olsun dediyim kimi sadəcə bunlar sabahı fikirləşmir İlham Əliyev. Sadəcə nə qədər imkandır hakimiyyətdə qorusunlar, hakimiyyətdə qalsınlar. Sabah nə olacaqsa onlar üçün maraqlı deyil. Nə olacaq deyəndə, yəni vəzifədən çıxıb gedəcək, hakimiyyət təxliyə edəcək deyil. Ya öləcək hakimiyyətdə qalacaq, ya budur. Bu prinsiplərdə onlar özləri bilir ki, bu gec-tez gedəcəklər. Gedəcəklər çox faciəvi şəkildə olacaq. Hara qaça biləcəklər, hara getsin, müasir devirdir. İndi tutaq ki, İlham Əliyev qaçdı, yerinə milli bir hakimiyyət quruldu, gəldi. Təbii ki, güc, hakimiyyət olandan sonra sanksiyalar veriləcək. Hansı ölkədə qaçıb gizlənsə də belə, ola bilsin ki, Rusiya kimi yerdə falan da gizlənəblər. Bunlar da arxayında nə? Ya Ermənistana qaçacaq, ya Rusiyada Putin'in oturacaq yanında. Yəni elə ölkə var ki, onu qoruya biləcək. Bunlar arxayında ona. Bədəyəqdə yenə qaçsa orası sığınacaq deyə. Yəni budur. Çox pisdir, çox pis. Yəni bir hakimiyyətin repressiyaları, həbsləri biz qınırıq, amma bir xanım, müstəqil jurnalist də demirəm, bir xanıma qarşı sən namussuz təhdiddə, repressiyada bu bağışlanılmazdır doğrudan da. Mən sadəcə mənim pisimə gəlir. Yəni biz xalq olaraq doğrudan da bu qədər zəif. Haqqımızı yedilər, nə bilim, repressiya etdilər, cibimizə narkotik atıb tuturlar, şərrilər. Bunu başa düşürəm də ailə xan. O da ailə xan namusu dil uzadan, namusu tapdayandan sonra İlham Əliyev tərəfindən. Orada nə zərər? İndi deyirik ki, bizim namusumuza, ailəmizə görə çox dərinə getmirik. Bu olandan sonra bunun artıq ya son həddə İlham Əliyev addım atır, tapdayır. Bundan sonra nə? Gözləmək. Mən bilmirəm. Yəni doğrudan da xalqımız halal olsun. Halal olsun, dözümlü xalqdır. Halal olsun. Nə olur olsun, nə tapdalanır, nə alçaldılır, nə olur olsun, yəni dözürük də. Səbrimiz idealdır bizim, dözümümüz idealdır. Amma İlham Əliyevdə bir də onu deyim ki, İlham Əliyev təbii ki, özgəyə qarşı eləmir onu. Özü də getdi, aldığı gəlini bütün sosial şəbəkələrdən gördü, göz qabağındadır. Yəni İlham Əliyev bardan gəlin gətirirsə, təbii ki, onun üçün namus boş şeydir, yəni anlayışı. Əgər namus bilsəydi İlham Əliyev gedib Elmar Hüseynovu niyə güllələtdirib öldürürdü ki, nədir, Fransada öz tapdalanmış namusunu örtbasdır elə. Onu örtbasdır eləməyə lazım. Ya belə deyək də, düz demən ölümün tərəfdarı deyiləm, amma ya arvadı cəzalandırması, ya da ki onun nə bilim, əğyarın da belə İlham Əliyev. Yoxsa sən məsələ var, eləyən qaldı, bir şeylər qaldı, elə bir ki, rejissor qaldı, aktöre qaldı, tamaşaçını öldürdün sən.
belə çıxır da. Elmar Hüseynov təbii ki, İlham Əliyev yenə də demokratik bizdə dilləri ailə demokratiya, yəni necə öz başınalıq dili başa düşür. Təbii ki, İlham Əliyev hakimiyyəti nə ailə dəyərləri bilir, nə namus, nə vicdan, nə qeyrət, nə filan, nə Allah, nə din, nə heç bir şey bilmir. Böyük kiçik sadəcə bunlar üçün bir hakimiyyəti saxlamaq mexanizmidir. Bir də ki, necə məsəl var, Həsən Soxdu dəyirmanı. İndi o cümlədən İlham Əliyev də getdi, bir nə məqsədən aldı da bilmirəm, başı nə qədər xarabdı bilmirəm. Amma getdi, yəni Alyonanı gəlinin alan, bardan gəlin alan kişidən namus gözləmək olmaz. Təbii ki, o xalqın da namusuna kəm gözlə baxar, tapdalamağa razı olar, tək hakimiyyəti qorusun. Müstəqil media, jurnalist qızları da, xanımları da həbsdə təbii ki, o digərlərin dərs olsun deyə son həddə qədər belə deyək də repressiyaları iyrənc formada sürdürəcək, davam edəcək.